MHŞT koalisiyasının koordinatoru iqtisadçı alim İlham Hüseynli dünən ağır yol qəzası keçirib. Hadisə Bakının Heydər Əliyev prospektində baş verib. Qəza zamanı avtomobildə İlham Hüseynli ilə yanaşı oğlu və qızı da olub. Hər iki ağır travmalar alaraq Semaşka xəstəxanasına yerləşdiriliblər. Professorun sözlərinə görə qəza törədən Nissan markalı avtomobil o dayanmış halda yüksək sürətlə professorun avtomobilinə çırpılıb və hadisə nəticəsində maşın aşıb. Lakin qəzanın tək səbəbkarı sürət həddini aşmış Nissan markalı avtomobili olmayıb. Bir digər səbəbkar isə İlham bəyin avtomobilini qovaraq Heydər Əliyev prospektinin əsas hərəkət zolağında dayanmaq əmrini verən Post Patrol xidməti olub. Belə ki, Post Patrol xidməti sürət həddi 90-lıq olan Heydər Əliyev prospektinin əsas hərəkət zolağında İlham Hüseynliyə dayanmaq əmri verib. Nəticədə isə bax bu cür ağır yol nəqliyyat hadisəsi baş verib. Demək ki, baş vermiş qəza ilə bağlı mən qısa bir neçə kəlmə fikrimi bölüşüm. Artıq sosial şəbəkələrdə də məncə paylaşılıb və görüntülər son dərəcə dəhşətlidir. Yəni o qəzadan sağ çıxmaq doğrudan da inanılmazdır. Mən 5-in yarısı üçün Qaraqarev metrosundan çıxıb bir görüşə tələsirdim. Təqribən 4-5-15 dəqiqə işləmiş Koroğlu körpüsündən keçib üzü Heydər Əliyev prospektinin əsas o yol xəttindən çıxanda kömək hissəsindən əsas yol xəttə. Mən gördüm ki, arxadan məni bir post patrol, yol patrol xidmətinin bir maşını təqib edir və məcbur oldum əsas hərəkət zolağına çıxandı, mən dayanım. Çünki ardıcıl bu adam siqnal verib və işığı yandırıb çıxdırıb saxlatdırmaq istəyir. Və dayandım. Yaxınlaşdı, özünü təqdim elədi. Əslində qarasa mənim birinci iddiam yol polisindədir. Şəxsən o həmən o günkü xidməti həyata keçirdən polis nəfərləri, səfərimizə kapital idi. Yaxşı səhətləri mən təqdim edəm, nə baş verdiyini soruşdum və belə mənalım olur ki, güya ki, mən körpünün altında harcaq, üç bıçaq şəkilində bir zolaq olur. O zolağın hansısa xətti güya mən kəsmişəm, eləmişəm. Hətta elə olsa belə, elə olsa, sənin xüsusi ehtiyac olmadan sən hər hansı bir avtomobili belə təqib etmək, xüsusi də elə təhlükəli bir hərəkət zolağında olmaz. Nəysə, və mən təbii avtomobili saxladım, sənədləri təqdim elədim, bu ərəfədə artıq dəhşətli bir hadisə baş verdiyini gördüm. Mən artıq bir zaman bildim ki, maşın tam tərsində çevrilib və mənimlə bərabər avtomobildə 15 yaşında oğlum və 11 yaşlı qızımla mənimlə bərabər idi. Mən yalnız onların sağ-salamat olmasını diqqət elədim. Çox dəhşətli stres keçmişdilər və hansı travmalığı hiç bilmirdim, amma 2-3 dəqiqədən sonra gəldilər vətəndaşlar. Ola bilsə ki, polis nəfərləri var idi arasında və bizi oradan çıxardılar. Hadisə çox dəhşətli idi. Düzü hələ də onun şokundan çıxa bilmirik. Biz hal-hazırda bu təcili yardım, yəni Semaşka deyilən adlanan xəstəxananın təcili yardım şöbəsində yatırıq hər üçümüz. Müəyyən maliyyələrdə keçmişik. Hesab edirəm ki, hələlik ilkin müayinələrdən dəhşətli ola bilsin, biz travmalar almasa oldu, amma müayinə getməlidir. Çünki biz artıq bilmirik, bundan sonra nə olacaq, hansı baş beyin travması almışıq, sonra sonucu necə ola biləcək, bu davam edir, həm müalicə, həm də müayinə. Qısa deyə bilərəm ki, əlbəttə bu qəzanın törədən biz Nissan Jeep markalı maşın idi. Əlbəttə o hadisənin törənməsi o göstərir ki, bu adam aşırı sürətlə sürürdü və bu dəhşətli qəzalı törətdi. Əlbəttə burada bir ailənin taleyini bir tövbə həll edə bilərdi. Yəni, yəqin ki, Tanrı belə məsləhət bildi ki, biz
bu qəzada sağ çıxmışıq. İndi gələcək göstərəcək hansı zərbələr, zədələr alacaq. Bax, hələlik ilkin bunu deyə bilərəm. Bu hallarda hələlik biz yalnız öz taleyimiz və sağlamlığımızla məşğul olduq. Bu ayda gedir. Görək inşallah, ümid edək ki, hər şey yaxşı olar.